Hmm. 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 Çox sağ ol Maşalıoğlu. İxtisin suala cavab verəcəm. Maraqlı sualdır. Bu sualı mənə dəfələrlə veriblər. Dəqiqətən maraqlıdır. Mən heç vaxt heç harda deməmişəm ki, Şuşanı döyüşsüz vermişik. Şuşanı Azərbaycan xüsusi təyinatlıları bizdən təpəliyə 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 alıblar. Şada qayalıqlardan dırmaşıblar. Hansı ki biz onların hücumun başqa istiqamətlərdən gözləyirdik, amma onlar qayalıqlardan daxil oldular və Şuşaya girdilər. Həmin zaman bizim hava hücumundan müdafiə sistemlərimiz də sıradan çıxmışdı. Hətta arada falçıdan istifadə edirdik. Acı bizə deyirdi, daha hə, vaxt gələcəklər, hardan gələcəklər, nə tərz gələcəklər. Azərbaycan xüsusi təyinatları şüaya girəndə bizim bir zabiti kartopu ilə vurmuşdular. Alaverdiyan həmin zabit bu yaxınlarda Yeravanda quşonko oğru üstündə həbs olundu. Onu kartopu ilə vurmuşdular. O bilməmişdi nə silahıdır, elə bilmişdi müasir silahdır. Bax, Azərbaycan xüsusi təyinatları şüşan elə aldılar. Noyabrın 8-i də onların zəfər bayramıdır. Ha belə.